Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri Cüdo Federasiyasının təlim məşq toplanışından, mərkəzindən sizləri salamlar. U13 Ligasında Modern Neftçi İdman Klubu görüşünü sizlərə təqdim edirik. Ümumi rəhbərlik iki komandanın ifasında maraqlı və eyni zamanda bol qollu, əsasən mübarizəli futbolun şahidi olaraq bir saat ərzində bizi hər iki komandanın ifasında gözəl oyun gözləməsi ümidilə. Hakimi sizin diqqətinizə çatdıram. Elə Araz Əliyev də öz komanda yetirmələrin göstərişini verdi ki, hakimlə mübahisə etməyək. Qarşılaşma başladı. İki komanda bir daha uğurlar arzu edirəm. Oyunu Tərlan Talıbzadə idarə edir. Görüşdə əsas söz sahibi odur. Təcrübəli hakimlərimizdən biridir. Komandaların heyətləri ilə sizi tanış edirəm. İlk öncə Neftçi İdman Klubunun ilk doqquzluğunu təqdim edirəm. Qapıda bir Amil Cəfər Quliyev, eyni zamanda komandanın kapitanıdır. 4 Hacı Əliyev, 10 Hüseyin Eyvazlı, 11 Fərid Yerəliyev, 8 Kənan Tağıyev, 15 Rıza Seyidbəyli, 20 İlham Məmmədli, 19 Yusif Ağazadə, 18 Ceyhun. Qapıya zərbə vurma imkanı vardı, amma kapitan Cavad topun qapıya vurulmasına imkan vermədi. Oyun çox sürətli başladı. 18 Ceyhun Səfərəli komandanın baş məşqçi təcrübəli Araz Əliyevdir. İndi isə Modern heyəti altdan dərhal top oyuna daxil edir. Hakim oyundan kənar vəziyyət qeyd almadı. Qapıda 99 Yusif Məmmədli, 2 Fərd Əliyev, 11 Mir Salih Əliyev, 14 Məhəmməd Qasımlı, 17 kapitan Cavad Kərimli, 18 Davud Hacıyev, 25 Cavidan Cəfərzadə, 30 Hüseyin Məmmədzadə, 77 Ürvi Əfəndizadə, baş məşqçi Vaqif Hidayətov. Neftçi İdman Klubu yenidən sağ cinahdan hücuma çıxmağa çalışır Kənan Tağıyev. Piyaz zərbə vurmağa imkan tapır Yusif. Bəlkə də ötürmə etsəydi daha təhlükəli hücumun şahidi ola bilərik. Yusif qapıdan komanda yoldaşına ötürmə edir və qayda pozulur. İlham Məmmədli hakimin fikrinə görə qaydanı pozmuşdu. Fərz Əliyev standart vəziyyətdə topu oyuna daxil edir. Modern futbolçuları hücum qurma cəhdləri bu da alınmadı. Komandan ehtiyat oyuncular skamyasına da nəzər yetirsək yaxşı olar. Hakim cərimə zərbəsi qeydə almır. Ceyhun Səfərli sol cinahdan Neftçi İdman Klubunun hücumuna başlaya bilər, amma modern futbolçuları buna imkan verməyir. Yenidən Kənan Tağıyev top verə keçir. Kənan qapıya yox, ötürmə bitməyə əslində fikirdir. Yaxşıdır, qapıya zərbə qapıcı. Əla reaksiya Yusif Məmmədli. Topun qapıdan keçməsinə mani olur və qüvvətli zərbə ilə topu irəli göndərir. Hər iki komanda artıq hücumlarla yadda qalıb bugünkü görüşdə. Fərid ötürmə edir. Əla. Tabanla oyun izləyirik. Hüseyin ötürmə. Zərbə vurma. Olmadı. Yenidən Neftçi İdman Klubu Yusif'lə hücuma çıxmağa çalışır, amma Cavad təhlükəli ötürmənin keçməsinə mane olur. Hörmətli futbol azarkeşləri, qeyd edim ki, bu oyun sizlərə Azərbaycan Futbol Federasiyasının dəstəyi ilə təqdim olunur. Dəstəyə görə AFFA-nın baş katibi hörmətli Sərxan Hacıyevə öz təşəkkürümüzü bildiririk. Altdan İdman Klubu futbolçuları top oyuna daxil edir. Kənan Tağıyev əqribən keçməyə çalışırdı, amma indi yox, top meydanı tərk etmir. Təhlükəli qapıya zərbə, top qapının üstündən keçir Rıza Seyidbəyli. Kənan Tağıyev geri oynayır. İlham sol cürəha uzun ötürmə, bəli, əla topu saxladı, amma hücumun davamını gətirə bilmir. Hüseyin Eyvazlı, Ceyhun, içəri ötürmə, Tərdəliyev, Kənan Tağıyev və Hüseyin Eyvazlıya qarşı kobud oyun qeydə alınır. Hakim isə 11 metrlik cərimə zərbəsi təyin edir. Neftçi İdman Klubu əla imkanı qazandı ki, hesabı açsın. Zərbəni də zərər çəkmiş Hüseyin Eyvazlı yerinə yetirəcək. Hakim qapıcı Yusif Məmmədliyə bildirir ki, xəttin üstündən irəli gələ bilmərsən və digər oyunculara da tapşırıqlarını verir. İşarəsini verməlidir ki, Hüseyin İqazlı qapıya zərbə indirsin. Bəli, hakimdən işarə gəl, Hüseyin qapıya zərbə və top qapının üstündən keçir. Penaltidən yararlanmaq mümkün olmur. Hüseyin İqazlının zərbəsi qapının üstündən keçir. Altdan Modern
topu oyuna daxil edəcək. Ceyhun Səfərli. Kənan Tağıyev ötürmə, İlham Məmməd İlham bir dəqiqə keçdi. İlham qapıya zərbə və qol. Gözəl qolun şahidi oluruq. İlham Məmmədli qüvvətli zərbə ilə topu qapıdan keçirir. Əlbəttə bu qolun təkrarı bizə bir daha təqdim olunacaq. Az öncə penaltdan fərqlənmək olmadı. Bu dəfə isə İlham Məmmədli səhv etməmsə qoltuğun iştirak etdiyi oyunlarda 4-cü qolunu vurur. İlham Məmmədli əla zərbə indirmişdi qapıya. Fərdəliyev yenidən Neftçi İdman klubu topu ələ keçirir. Hüseyin İqazlı, Hüseyin qapıya zərbə vurmağa imkan axtarır. Əla ötürmə Rıza istiqamətində indi əllə oyun və hakim növbətdə qapıya penaltı təyin edir. Ceyhun Səfərli zərbə vurarkən top modern futbolçuların əlinə dəymişdi. Görək bu dəfə penaltını kim yerinə yetirdik? Görünür İlham Məmmədli topa yaxınlaşacaq. Özrümə komandasının ikinci qolunu vurmağa yaxındır. İlham Məmmədli məsafəyə çəkilir. Yusuf Məmmədli də qapısında diqqətlidir. Hər ikisi Məmmədli görək bu dəqiqədən kim qalib olacaq hakim. Hələ ki gözləyir. Və zərbə 2-0. İlham Məmmədli özünün və komandasının ikinci qolunu vurur. Oyuna yaxşı qoşulub. Modern futbolçuları. Yeniden top etkisi. Hüseyin İvazlı İndogan'a karşı kayda pozulur. Bu dəfə top kayda pozulması cəlmə bir noktasının çölündə baş gelmişti. İlham Məmmədli görünür qapıya və birbaşa zərbəndə o yerini yetirilir. Görək, dünkü görüşdə təkdirik. 3 qolla yadda qala biləcək. Qeyd edim ki, əgər İlham Məmmədli 3 qol vurarsa artıq qol təbəlin bu mövsüm bombardilər yarışına daxil olacaq. İştirak etdiyimiz oyunlarda İlham Məmmədli özünü yaxşı tərəfdən göstərə bilir. Qapı istiqamətində zərbə top qapının üstündən keçir. Hakim bilir ki, top qapıdan meydan sana tərk eləmişdi. Yerəm eləməsə. İdman klubu futbolçuları topu uzaqlaşdırmağa çalışır. Rıza oyna, yatma Rıza. Karşılaş. Bir de. Rıza gel Rıza. İla. İla. Gel. Mehmet. Karşı ver gel. Mehmet. Karşı mübarizə aparırdı. Əvə ötürmə. Və Hüseyinə qarşı qayda pozulur. Hacı Əliyev. Və hakim. Güzəşdə gedirək, ona sarı vərəqə göstərmək. Təhlükəli qayda pozulmuşsuydu. Fərd Əliyev cərmə zərbəsindən topu ona daxil edəcək. Məsafə elə də uzaq deyil. Bir nəfər, iki nəfər canlı saxta dayanacaq İlham və Hüseyin. Fərd Əliyev qapıya zərbə indirəcək. Amil üstündə diqqətli Fərdi qap. İstiqamətdən zərbə və qapçı bu topun qarşısına kəsir. Hacı diqqətli ol, hacı! Fərd Əliyev öz təsir pistini gizlərə bilmir. Üçüncüdən zərbə ilə Cavidan Cəfərzadə səhv etməmsə tamamən 25 nömrəli oyuncusu. O bu topu oyuna daxil edəcək və top meydana tərk edir. Neftçi İdman klubunun daha bir hücumu izləyirik. Modern futbolçuları bu daxil olunur. Yusuf Ağazadə, Yusuf İçəriyə ötürmə. Kənan. Yenidən Kənan və Kənana qarşı qayda pozulur. Növbət dəfə qapıya penalti təyin edilir. Qeyd edim ki, bu mövsüm Qol TV-də ilk dəfədir ki, bir komandanın qapısına 3 penalti təyin olunur. Bir penaltidən
yararlanmaq olmadı. İkincisi qolla nəticələndi. Bu dəfə Kənan Tağıyev zərər çəkmiş. Zərbəni yerinə yetirəcək. Hakimdən də işarə gəlir. Qapıya zərbə. Kənan Tağıyev topu qapıdan keçirir. 3-0 hesab arasındakı fərq bir qədər də artır, amma onu da dedim ki, uşaq liqasında nəticənin önəmi yoxdur. Əsas məqsəd uşaqların düzgün inkişaf etməsidir. Mərkəzdən top oyuna daxil ediləcək. Sən özün buraxmısan ki, gey patkat atdın. Yəni sirinsən qarşıladı. Modern futbolçuları. Əli yuxarı. Belə oynayırlar cərmə meydanında. Və hakim ilk hissənin başa çatdığını bilir. Təxminən 4-5 dəqiqəlik fasilə ayırırıq. Şotun gəldi işte o. Gelip tebriş eləmir. Bir duram. Bir daha vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. Modern Neftçi İdman Klubu görüşünün ikinci hissəsi sizlərə təqdim olunur. İlk hissədən sonra meydan, daha doğrusu qonaq komanda meydan sahibi Modern gedir. Qonaq komanda Neftçi İdman Klubunun 3-0 üstünlüyü davam edir. Qapıdan zərbə ilə Neftçi İdman Klubu İlham Məmmədli topu oyuna daxil edir. Qüvvətli zərbə ilə topu artıq rəqib meydançaya, daha doğrusu rəqib qapıçıya qədər gedib çıxır. Yusif topu ələ keçirir və dərhal da komanda yollaşına ötürmək edir. Rəhşan idi, səhv etməmsə. İdman klubu futbolçuları üçün qurmağa çalışır. Yusif istiqamətini ötürmə ünvanına çatmır. Hacı və top ələ keçirilir. Yusif, yox. Cavad. Zərbə vurmağa imkan. Alınır Neftçi İdman klubu əks üçün qurmaq üçün imkan qazanıb. Yusif Ağazadə içəriyə daxil keçirilir. Ötümə verə bilər, qalma qapıya zərbə vurmaq qərarına gəlir top. Toru çöldən silkələyir. Ötürmə. Daha əla variantdır, amma hər halda bu Yusifin öz fikrini qapıya zərbə vurmaq qərarını verdi. İdman klubu daha bir hücum qurmağa çalışıb. Bu dəfə də Yusif. İlham hazır o. Kənan. İlham istə. Yenidən Kənan Tağıyev. Kənan uzaqdan qapıya zərbə qapdı Yusif. Aslında diqqətli bu topu qüvvətli zərbə ilə irəli vurur. Adaşı Yusif istiqamətini. Yusif meydançaya ikincisi də daxil oldu. Top ilə hərəkətinə mani olurlar. Buna baxmayaraq Rəhşan, Hüseyin. Bəlilər çox maraqlı. Bəli, bu az öncəki episodun təkrarı idi. Qapçı ötürməkdir. Yusif aşırma. Zərbə vurur və top qapıdan keçir. Modern futbolçuları buraxılan qollardan birinə əvəzinə çıxırlar. Top qapıya daxil olur qapçı Yusif Məmmədli. Məhsuldar ötürmə ilə yətdə qalır. Təkrar izir qapıdan qüvvətli zərbə ilə irəli vurur. Oyundan kənar vəziyyəti yoxdur. Yusif aşırma zərbə ilə topu bu cür qapıdan keçirir. Hörmətli futbol azarkeşləri, qarşılaşmanın artıq əsas vaxtı başa çıxır. Yəqin ki, hakim bu hücumdan sonra oyunu bitirəcək və qarşılaşma başa çatır. Hörmətli futbol azarkeşləri, hər iki komanda meydanda yaxşı mübarizə apardı, amma rubrika sadiq qalaraq hər komandadan bir nəfər oyunun ən yaxşısı seçilən modelindən qapçı Yusif Məmmədli və Neftçi İqdan isə komandanın 20 nömrəli futbolçusu İlham Məmmədli. Hörmətli futbol azarkeşləri, bizə ayrılmış vaxt burada başa çatır. Sağ olun, salamat qalın, gələn görüşlərə dək.